Paytaxtda fəaliyyət göstərən Körpələr Evi uşaq bağçasında az yaşlıya qarşı zorakılıq edən şəxslər işdən azad ediliblər. Bu barədə məlumat 290 nömrəli Körpələr Evi uşaq bağçasından verilib. 290 nömrəli Körpələr Evi uşaq bağçasında tərbiyəçi müəllim və xadimə dayı tərəfindən uşağa qarşı uyğunsuz davranış və fiziki təzyiq göstərilməsi ilə bağlı bağça rəhbərliyi tərəfindən araşdırma aparılıb. Qanunvericiliyə uyğun olaraq qeyd edilən tərbiyəçi müəllim və xadimə dayı tutduqları vəzifədən azad edilib, onlarla bağlanmış əmək müqavilələrinə xitam verilib deyə açıqlamada vurğulanıb.